Bilmək olmaz. Bilmək olmaz hələ bəlkə soğum başını yedim. Deməli belə, yadınızdadır da o vaxtı mən Şuşada Cıdır düzündə yeyib içib yallı gedəndə bu Azərbaycanlara ləzzət eləməmişdi. Keçən dəfə də baxıram Şuşada Azərbaycanlılar atəşfəşanlıq eləyir. Bax onda da mənə ləzzət eləmədi. İnanın orada çox xəcalət çəkdim, öldüm, yerə girdim. Demək olar ki, cəhənnəmə getdim.